Kurban malgaradan olur. Behimetül en'am deyilir ona. İşte mi behimetül en'am Kur'an'da? Behimetül en'am malgaraya deyilir. Malgara nedir? Malgara deve, inek, koyun. Ne malgara deyilir? Efsen var mı? Sen at ait değil. At böyle yiyebilirsen. At eti halaldır. At eti. Ama kurban olmaz. Horoz eti halaldır. Ama kurban olur. Horozdan kurban olmaz. Ne kurbanlıkta? Kurban olur. Demek kurban neden olur? Behimetül en'am. Devedir. Elbette efsali ne kadar kök olursa, büyük olursa, kıymetli olursa o kadar efsal olur. Allah Teala buyurur: "Len yenale Allah luhumuha ve la dima'uha ve lakin yenaluhu takva minkum." Yani sizin de kestiğiniz kurbanların ne etleri ne kanları Allah'a çatır. Yani Allah'a çatan nedir? Sizin takvanızdır. Yani kurban dediği zaman esas o kanın akıtılmasıdır. Kurban yani Allah'ı tazim etmek için kanın akıtılmasıdır. Ama kan akıtılandan sonra ki sen gelip 5 ton da et alsan kurban sayılmaz. Kan axtılandan sonra gəlsən mən qurban aparıram. Yəni 5 ton ət aldım. O qurban sayılır. Qurban nədir? Qurban Allahı təzim etmək üçün qanın axıdılmasına qurban deyilir. Və ona görə də burada mühüm məsələ var. Kəsməzdən əvvəl qiymət danışılmalıdır. Qiymət danışılmalıdır, alınmalıdır. Ondan sonra qurban kəsilsin. Yox, əgər kəsiləndən sonra tərəziyə vurma çəkmək bunlar olmaz. Kurban olması için. Ya başka ette problem değil. Əqidlə necə? Əqidlə həmçə o da kurbandır da. Kurbanın evlərindən. Ona göre çalışma lazımdır ki, yani əvvəlcədən danışılır. Ya sən tərəzidə əvvəlcədən tam şəkildə çək və yaxud da beş ayaq üstü ona qiymətdir. Razılıq olsun. Kəsəndən sonra qiymət olmaz. Qiymət kəsilməzdən əvvəl qiymət danışılmalıdır, ondan sonra kəsilməlidir. Əfsəl sözsüz ki, dəvədir. Dəvə. Əgər tək kəsirsən. Qoşla qoş da həfsən. Hə. Amma dəvədir, inəkdir. Bunlar da cəm ola bilər 7 nəfər. Uzağı, çoxu 7 nəfər. Azı da 1 nəfər. 1 nəfər də olur. Hə. Amma burada yaş baxımından qoyunda 6 ay aşağı, keçidə 1 yaş. İnəkdə, danada 2 yaş, dəvədə isə 5 yaş olmalı, ən azı. Yəni 6 yaşda, yəni 6 aylıq qara alınan işləyir ki, onun görünüşü, yəni ki, heç olur 1 yaşlı kim olsun, yəni belə yəni ki, yəni, o yəni ki, doğru mu? Yəni 6, yəni zat baxımından, aylar baxımından ən azı 6 ay olmalı qoyunda. Ən azı. Keçidə isə 1 yaş. Çoxu yoxdur amma. Hə? Yəni çoxu yoxdur. Azı olsa çox problem deyil, 1 yaş, 2 yaş ola bilər. Kəsilmiş ət almaq olmaz. Kəsilmiş ət yemək üçün olar, amma qurban üçün yox. Qurban sayılmır. Yəni qurban nədir? Qurban başa düşməliyik ki, qanın axıdılması. Qurban qanın axıdılmasıdır. Qan axıdılmasına qurban sayılmır. 10 tondan. Heyvan ölçüsü fərqi yoxsa? Yəni qurbanlıq baxımından fərqi yoxdur. Amma daha yaxşı, yaxşı fərq o baxımdandır ki, nə qədər yəni kök olarsa, onda fərqi var. Qiymətli olarsa, yəni ona görə insan çalışma Allah üçün olan şey yaxşı olsun. Bir bir. Hə. Hə, sən limitli ol. Dinlər oyunu kəsdiyin zaman hər tükünə görə sağlıqlarsa, nəsə belə bir şey və istəyir ki, bir şey və digərlərində dəvəni kəsdikdə, inəyi kəsdikdə hansı o savabı aldı edirsən, belə bir şey var mı? Xüsusi bir savab xatırlamıram. Ama sözsüz ki, savab tükünə bağlı deyilsin. Xeyr. Ehtiyac sahibinin ehtiyacının hansı həddi olmalısı o kəsməsin? Yəni, həddə var mı? Bu həddə də onun ehtiyacı varsa kəsməsin. Nə qədər olsaydı ehtiyac kəsməyə qalmaq? Ehtiyacı deyək, əgər yəni məsələn yaşayışı var və ondan artıq bir qoyun kəsə bilirsə özünü problemə salmadan
kessin. Veya xod da borc da olsa, eğer borcu da yani asanlıkla qaytara biləcəksə, yine problem yok. Eğer onu borc götürməklə daha da borc altında sıxılmasına səbəb olacaqsa, yok. Yani burada bir tane mesela ki bir borcu var, yani yığıb o borcu ödemek, onsuz da o ödemeyi borcu, ancak ki kurban kesmeye yığıb, o birinci növbədə kurban kesmeye, yani ki seçim eləmək vacib olur. Olur, ama yine de bakma lazımdır. Bəzən ola bilər ki, borc sahibi deyə bilər ki, bu qurban kəsir, mənim borcumu qaytarmıyor. Ama bilirsən ki, o problem deyil o tərəfdən. Olur. Bayram namazından sonra neçə gün ərzində qurban kəsir? Bayram 10-cu, 10, 11, 12, 13. Məğrib namazı, əsr namazı. Əsr namazı. Ve baxanda məğribdir, ama nə qədər bayram günüsü daha yaxşıdır. Ha, təşrik günler o günler. Bəli. Sahibkar qoyunun baxan satır. Orada məsələn qal verilmələ bəzi aşağı sayıla. Düzgün de o belə. Eşitmə görə düzgün. Aşağı salma. Məsələn sahibkar 100 manata verir qoyunu, ama 100 manata deyil de. O deməli bəzi aşağı verir. Yani düzgün de o. Problem de yok. Düşünün icazəlidir. Yani bir var, sən dəyir, sən dəyərindən də aşağı bilmək çalışsın, ona ehtiyac yoxdur. Bir daha görürsən ki, yani istifadə edirlər, kəllə çarxı qaldı bu qiymətlər, yani o baxımdan problem deyil. Əsas odur ki, sən çalışırsan ki, onların içərisində də, yani qiyməti də danışım, ama yaxşısını almağa çalışsın. Açıq təkbir, qapalı təkbir edirsiniz orada. Açıq, yani gecə, gündüz elə bilirsən. Bir də var, bağlı salamdan sonra birbaşa olunur. Fərzlərdən sonra. Ancaq fərzlərdən nə qədər müddət olur? Yəni xüsusi müddət yoxdur da, bir dəqiqə, iki dəqiqə, üç dəqiqə. Fərzlərdən sonra səslən deyilir. Hə, bəli. Şey, o almaq, qurbanı almaq, yəni vacibdir, yoxsa hədiyə olsa da olur. Yoxsa... Olar. Sənin sürün var, götürsən bir müddət. Tamam, yox. Şəhətdə qalmaq. Əsad olsun, əleyküm salam. Əsad olsun, sənin mülkün olsun. O təkbir deyil, Allah akbar, Allah akbar, Allah ilə ilə. O bayrama qədər deyiləm, onları zanşı. Hə, 3-10 gün deyiləm, onları zanşı. O şəkildə. Bəli, bəli. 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 Qabağınızdan boynu elə bir alıb qurbanlığa saxlayıb. Elə şey olar. Olar. Bəs deyirsən. Baxırsınız. Köşənməyiz. Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədən aparanda iz eləyib, aparırdı ki, bu qurbanlıqdır. Qurbanlıqdır. Bəzən məsələn boğazından nəsə asırdılar ki, bilinsin, toxunulmasın da, minilməsin. Bir var başqa dəvə minmək üçün, məsələn qurbanlı olanlara toxunmazdı. Cəbsal əmrullah. Hə. Ayə var, rayına zəmin quruzurma söyləyin. O məna nə deməkdir orada? Məna odur ki, bəzən ərəb dilində ləfzlər var, yəni iki məna verir. Unduruna bax deməkdir. Amma ra'inə həm bax mənasını verir və eyni zamanda çobanlıq et mənasını verir. Yəni yahudilər, o xəbislər onu görsən ra'inə deyirlər. Yəni başqa mənayla. Çoban mənasında. Amma Allah da deyir ki, o ləfzi yox, bu ləfzi istifadə edir. Bir de paylanma necə olmalıdır qurbanda? Qurbanın paylanmasında xüsusi dəlil yoxdur. İbn-i Hüseyin Rahimullah deyir ki, ümumi olaraq 3 yerə bölünür. Ümumi 3 yerə bölünür. Bir hissəsi sədəqə, kasıblara. İkinci hissəsi hədiyyə, yəni zənginlərə. Üçüncü hissəsi də özün üçün saxlayırsan. İddixar edirsən. Harası pul verirsən, deyirsən bunu al hamısını payla, belə olar. Necə yani? Verirsən ki, məsələn, pul deyirsən ki, al bunu payla. Hansısa qurban kəsilən yerdir. Pul versən deyirsən ki, kəsilib payla. Ət al, əti payla. Yox, yox, qurban kəsiləcək. Kəstir, qurban seçsən. Kəstir payla. Kəstir paylaysan. Hə, onlar falan yox. Kəstir. Hə. Qurbandan işi, ərkə fərqi var mı yanda? Belə fərqi yoxdur, kəsilmək baxımda fərqi yox. Amma erkək daha... Üç yerə təkmək olar, hamıya eyni düşdür, yoxsa üç yerə qoyulmasan məsələn, təkmək ilə eyləmək olar. Ehtiyac yoxdur. Yox, ehtiyac yoxdur, yoxdur. Yani. Yani ümumi üç yerə böldün, bu, hələ bu bir hissəsini neçə, bir neçə yerdə bölüb kasıblara verir. O bir çarxı da daxildir onun üçün. Hamısı daxildir. Bir qoyunuz almışsan bir ayda qurbanlığa 3 gün qalmış qoyun xəstələnir. Bəli. Xəstə olmuş qoyun kəsmələr? Xəstə necə xəstə?
Böyle özgürlüğü yıxır yerlerden. Hı, onu əvəz eləyə bilərsən, daha yaxşısı ilə. Yıxırın gözaltı. Hı, indi yüngül var isə problem olmur. Əgər görsən şiddətli isə, eyv kimi sayılırsa, eyvlər hədislərdə gəlibdir, müəyyən eyvlər, kör olandır, şiddətli, yəni axsaqdır. Yəni, bunlar icazəli deyirlər, bunlar kəsmək olmaz. Yaxşısını əvəz eləmək lazım. Çünki Allah üçün elədiyin şey yaxşı olsun. Kəsəndən sonra maraq üçün çəkmək olar, yoxsa? Maraq üçün. Maraq üçün tam qiymət danışır, yəni qiymət dəyişməz ondan sonra. Maraq üçün deyirsə, qəlbi başqa şeylə düşə bilər. Cənənə təcrübə yoxsan, görmə təcrübə. Qurbanın, məsələn, dərisi olur, bəli. Ayaqları olur. Kimisi ola bilər ki, yəni, ehtiyac olmasın, atmaq. Hər hansı bir istifadə olmuyor. Bax, burada həmçin qəssaba qurbanına vermək olmaz. Qəssaba? Ayaqları başlayır, bunlar necə? O yığıb aparırlar, qalır orada, özünü götürürsən, ama ayaq baş qalır orada. Ha, bax, məsələ mühümdür. Yəni, bəzən görürsən, iki qəssab gəlir, ona əlir ki, əcr əvəzi ət verilir, olmaz. Yəni, belə ola bilər ki, qəssabın haqqı verilir pulla və ondan sonra əlavə olaraq ayaqdır, başdır. O, polibon verirsən, bu 5, bu baxış. O problemdir. O problemdir. Amma bunun əvəzi olaraq verilə bilməz. Zəhmət haqqı üçün vermək olmaz da, imək. Bəli, zəhmət haqqı üçün vermək olmaz. Dərisini satmaq. Satmaq olmaz. Hədiyə vermək olar. Hədiyə vermək olar. Bax, qurban. Atmaq. Atmaq da, əgər yoxsa problem olmur, amma satmaq olmaz. Bir de ben satmışım. Bak da yaxşı olar ki, yaxşı olar ki, onu istifadə edən nə varsa, verir, hədiyə verir, geçsin də. Bəli. Kəsmək olur. Ailədə bir nəfərin kəsməyə kifayət edir. Ailədə. Əgər adından kəsilirsə, eləyə bilər. Atamın adından o əcri azaldır yoxsa yox? Ölənlərdir. Yox, sağ olun. Yoxdur, atanın adından alır. Yoxdursa olur. Olur, əsas öz adını birini çəkir. Ölənlərin adından olur şey. Hə? Ölənlərin adından müstəqil olmaz. Müstəqil olaraq ölməsən, ölənlərdir. Allahın filan kəsinin adından olmaz. Belə ola bilər ki, sən öz adından kəsirsən, sonra səndən sonra ölənləri zikr edirsən. Diri. Dirilər sonra ölürlər, amma müstəqil olaraq ölülərin adından olmazdı. O zikir edilir. Çatdın mı yoxsa? Yəni, atanın adından. Birbaşa olmazdı, birbaşa atanın adından. Məsələn, ölübsə olmaz. Deyirsən ki, Allah məndən qabul edər, sonra deyirsən ki, atamdan filan kəsdən filan kəsdən. Çeyhun kəsəndə edilən zikir. Bismillah. Asad, bismillah Allah əkbar. Sonra deyirsən, Allahümme minkə vələk. Səndən sənədir. Və Allah mətəqəbbəl minni məndən qabul et. Belə, yoxsa əsas onu da bilmirsən, bismillah Allah akbar. Hə? Mütləq deyil, yox. Əsas bismillah. Fərzəti azaldır, məndən biri var ki, öz adından çıxır. Bir var ki, öz adına aləmə, məndən və aləmdən qəbul edəsən. Peyğəmbər səhəm elə kəsib də. Peyğəmbər səhəm öz adından, zövcələrin adından, ümmətin adından kəsib. Yəni o fərzət hansı daha yəni? Savab azaltmış idi. Yox, azaltmış idi. Əqiq elə belə də vaxtı var da, qurban kəsməsən ötür. Qurban imkan varsa, bu vacibdir. Əqiq də vacibdir. Hatta İbn-i Qeym Rəhməllə deyir ki, elə bir vacib məsələdir ki, ondan ötürü borc götürmək olar. Atanın üzərində vacibdir. İnşallah oğlan üçün iki dənə qızın bir dənə, bəli. Oğlan üçün bir dənə kəsənək olar, yoxsa? O yarısı olur, yarısı da alır. Bəli, bəli. Bayramda on kəsmək. Atanın üzərində vacibdir. Bayramda on kəsmək olar. Yox, qarışdırma olmaz. Əqiq. Bir dənə niyyət olur. Sən birini kəsdin birisini, ondan sonra gün ərzində kəsə bilərsən yəqinən. Amma bir niyyətlə, iki niyyətlə bir borç olmaz. Qurbanın özünü misiyə almaq olar. Bəli. Qurbanın özündə qoymur misiyə almaq olar, öz pul aldığı misiyə almaq olar. Olur, misiyə də almaq olur. Atalır ki,
Sen vereceksin bu. Kardeşler nasıl bağlı? İmkan yok çekeşmeye. Bize. Vallahi imkanı nasıl bağlı kardeşler nasıl bağlı? Hatta uşak diye 50 yaşına çatsa da. Ata üçün uşaktı o. Atanın boynundadır. Kesmiyse kesmiyse kesmiyorum. Bəli. Olar ha. Çıxdı qonaq. Bir sən istəyirsən kəsin özün özünü kəsə bilərsən. Bəli. Ata kəsmiyibsən, indi də yox tələb edən adam özü kəsə bilərsən. Vacib deyil, bilərsən. Vacib deyil.